körpə lalə var, Çingiz Mustafayevə üzün təmizliyə-təmizliyə ağlaya-ağlaya çəkirik. Deyir, bu uşağın üzünü açın. Həmin uşaq 4 yaşlı uşaq mənim qardaşım balasıdır, Lalə. Kadrı görəndə anam dözə bilmirdi. 4 yaşlı körpənin nə günahı var idi ki? 4 yaşlı körpə niyə şəhid olmalı idi ki? Kitara çalan vali adında oğlan var. Onun eşidiblər ki, maraqlandılar ki, bu kitara çalmış da. Girovluqda, əsirlikdə onun barmaqlarını qoyub peçin, ot peçin üstünə yandırırmışlar ki, sən eşitmiş ki, yaxşı kitara çalırsan. Anam həmişə deyirdi ki, bu həsrət adı mənə niyə qoydular? Bu dünyada mənə hər şeyə həsrət qoydular. Ancaq anam elə danışırdı ki, mən çönüb ora baxırdım, bura baxırdım, hər tərəf meyid idi. Heç insanların deyir, səsi də çıxmırdı. İnsanların bədəni donmuşdu, heç səsləri də çıxmırdı. Güllə dəyən kimi hamısı yıxılırdı. Heç deyir, çığırmırdılar da. Həştə 8-ci ildən başlamışdı erməni-müsulman davası. Bizim də 4 tərəfimiz hamısı ermənilər idi. Yəni biz öyrəşmişdik. O 4 il ərzində biz hər gün atışmalar olurdu, hər gün başımıza alazan raketləri yağırdı 4 tərəfimizdən. Biz öyrəşmişdik, ancaq biz gözləmirdik ki, bu cür faciə baş verə bilər. Biz o 8-ci ildən yaşayırdıq o erməni-müsulman söhbəti. Çox çətinliklər çəkdik, çox əziyyətlər çəkdik. Gecə səhərətən biz yatmırdıq, uşaqlar qucağımızda qaçırdıq, badvallarda gizlənirdik. Atışma kəsəndən sonra durur, baxır, çıxırdıq. Mən deməli, çox qorxurdum, həddindən artıq qorxurdum. Bir dənə güllə səsi gələndə elə bilirdim ki, söz də danışa bilmirdim o dərəcədə. Balalarım da körpə idi. Mənim atam məni məcbur elədi ki, yoldaşıma, bunu çıxart aparda, çox pis olacaq bunun axırı, bunu çıxart. Mən çıxdım noyabrın 19-u günü, Xocalıdan çıxdım uşaqlarla, çıxmaq da istəmirdim. Mən görürdüm yaşananları, deyirdim ki, yəni bizim məhv oluruqsa hamımız bir yerdə məhv olaq. Siz mən gedirəmsə, siz qalırsınızsa, mən nəyə yaşamalıyam? Sonra mən fikirləşdim ki, mən uşaqlarımı götürüm, çıxım, qoy yoldaşımın əli boş olsun da, bir şey olsa, bir hadisə baş versə, özün xilas eləyə bilsin. Noyabrın 19-u günü mən çıxdım körpələrimlə, ancaq mənim atam, qardaşım, yoldaşım, anam, qardaşım ailəsi ilə həmin gün faciədə Xocalıdaydılar. Gecə saat 11-də Xocalıya hücum olub, dörd bir tərəfdən. Kəndi ermənilər yandırmağa başlayıblar. Cəmaat yatılı vəziyyətdə, uşaqlar yatarkən. Hamısı əli yalın, çılpaq, yatmış uşaqları qucaqlarına alıb meşələrə üz tutublar, çaylara üz tutublar. Bizim heç bir yolumuz yox idi ki, özümüzü xilas eləyək. Gecə səhərətən hamısı yol gəlib bir yerdə. Bütün cəmaat, badvallarda gizlənənlər, qalanlar, ölənlər qaldı Xocalıda qalıb, qalanlar da hamısı üz tutublar meşəyə. O meşədə səhərə kimi mənim atam gil ailəlikcə yol gəliblər. Gün, qarlı qış gecəsi, həmin gecədə göydə də yəni qar dizdən, çovğun, dərə, təpə, meşə. Təsəvvür edin ki, o meşəni, o çayı, əyxyalın keçən cəmaat, uşaq, qadın necə gəliblər? Səhər saat 4-5 arasında Şumluq deyən yer olub Naxçıvanik istiqamətində. Həmin o istiqamətdə gələndə atışma düşüb, ermənilər millətin qabağını kəsiblər. Silahlı, iri çaplı silahlarla, yəni cəmaatı orada qırıblar. Mənim anam da qardaşımın 23 günlük uşağın belində olub. Həmin faciədə gəlibdi. Deyir, mən Şumluğu keçirdim. Çöndüm arxaya baxdım ki, Tahir oğlu, yəni uşaq əlindən tutub 6 yaşda həmali gəlir. Anam danışırdı ki, mən elə bilirdim ki, o keçdi. O atışmanı, o qırğını keçdi, sağ gəlir. Mən, anam deyirdi, mən elə ha irəli gəldikcə arxama çönürdüm ki, görün bunlar harada qaldılar. Deyir, ancaq gördüm ki, heç kim gəlmədi. Həmin günü anam gəlib çıxıb, 26 fevral günü. Anam da 4 saat meşədə kolluğun suyun içində, müasirədə qalıb, uşaq da belində, 12 nəfərlə bir yerdə. Anam deyirdi ki, mən gördüm ki, o tərəfdən ermənilərin səsi gəlir.
eşidirdim. Anam da ermənicə bilirdi. Deyirdi, gördüm, deyir ki, elə bilirsiniz, mən bilmirəm, oradan da səs gəlir. Bu dəqiqə onlar da yığıb gətirəcək. 70-80 nəfəri ermənilər mühasirəyə alıb. Orada da anam onların səsini eşidir. Sonra 4 saatdan sonra atışma düşübdü. Həmin o 4 saat ərzində anama deyiblər ki, uşaq ağlayır, uşağın səsi gəlir. Ermənilər eşidəcəklər, gəlib bizi də tutacaqlar, mühasirəyə alacaqlar, girov aparacaqlar. O vaxtı hamı girov düşməkdən çox qorxurdular. Sonra atışma anam uşağın yaş əskisini altından çıxardır. Uşaq səsini kəsir, sakitləşir, sonra yatır. 23 günlük körpə. Yatır, sonra anam gül atışma düşəndə mühasirədən çıxırlar. Çıxırlar, həmin günü gəlir. Ağdama çatır, cəmat kömək eləyirlər, ağdamdan gələn qüvvə kömək eləyir, gəlib çıxırlar. Ancaq qardaşım Tahir, Xəlilov Tahir, 6 yaşında həmali əlindən tutub qaçdığı yerdə, elə ona da həmin istiqamətdə ermənilərin iri çaplı güllələri dəyir. Qardaşım üzü qullu döşənli qalır, 6 yaşında uşaq da qızı həmali də yanında. Arxadan gələn Xocalılar gəlir, görür ki, qardaşım çox çətin vəziyyətdə, yaralı vəziyyətdə qalıb uşaq da yanda. Deyirlər ki, gəl səni də aparaq da, bir təhər kömək eləyək, heç olmasa az qalmışıq, çatarıq. Deyir, məni tərpətməyin, aparın bu uşağı kim sağdırsa, çatdırın ona. Deməli, qardaşım yıxılarkən papaq onun başından düşür yerə. Həmal gedib papağı gətirir qoyur atasının başına. Sonra orada uşağı çığıra-çığıra aralayırlar atasından. Sonra atam da Xəlilov qaçay, o da əlində of tüfəngi var imiş. O meşə ilə gələndə gəlir, onu da böyründən güllə dəyir, erməni gülləsi. Yəni, deyirlər ki, gəl biraz dincələk. Biraz gecələr yol gəlirmişlər, gündüzlər dincəlirmişlər ki, ələ keçməmək üçün. Gəlir, deyirlər ki, gəl biraz dincələk, yenə durub davam eləyərik. Deyif, yox, qabaqda atışma düşdü. Mən gedim görüm balalarıma, bir şey olmadı ki balalarıma. O, balalarını axtara-axtara gəlir, ancaq atam da ələ erməninin əlinə düşür. Elə oradaca yanındakılar gəlib danışır, girov düşmüşdülər onlarla bir yerdə. Ancaq qismətdən atışma düşən kimi onlar da hərəsi bir tərəfə qaçır, aralanırlar. Erməni atama deyir ki, səni öldürəkmi? Atam deyir, onsuz da öldürmüsünüz də, yaralı olub. Deyib, onsuz da öldürmüsünüz də, nəyim qalıb ki, öldürürsünüz, öldürün. Atamı da başından vurmuşdular. Sonra mənim həyat yoldaşım Hüseynov Rəşid, o da Xocalı Havalimanında polis nəfəri kimi çalışırdı. 88-ci ildən gecə günüz onlar sərhədimizdə olurdu, ermənilərlə bizim sərhədlərdə. Xocalıdan axırıncı çıxanlar da polislər oldu. Onlar da havalimanının mühüm yerlərini məhv eləyəndən sonra məcburiyyət qarşısında görüblər ki, artıq durmaq mümkün deyil, kənd yanır. Onlar da qadınlara, uşaqlara kömək eləyərkən meşədə Rəşid atasının anasını axtara-axtara gəlib qapılarına baxıb ki, qapıları axtarıb görüb anası da atası da yoxdur da çıxıblar. Hamı bir-birini itirib də o vəziyyətdə, o şəraitdə. Gəlir meşədə, atası ilə anası ilə rastlaşır. Rastlaşır, elə olur ki, bir dənə Zakir adında oğlan var, onun ayağından güllə dəyib yaralanıb, yoldaş da yanında şəhid olub. Görüb ki, uşaq qalıb yanında ağlayır. O da götürüb həmin uşağı belinə bağlayıb. Yəni, uşaq da belində iri çaplı silah onu da sinəsindən dəyib, uşaq da belində. İkisi də bir yerdə şəhid olub. Yoldaşımın 3-7 sərəfələrində gəldilər, o uşağı valideyində, yəni qohum əqrabası axtaranda eşidiblər ki, bu uşağı Rəşid aparıb belində. Gəlib onu da bədəni Yeni Daşkənd kəndinə gəldilər, bildilər ki, yəni Rəşid də şəhid olub, uşaq da şəhid olub. Qaynanam, qaynatam da həmin gecədə faciəli surətdə şəhid olublar. 30 ildir biz nələr çəkirik, biz nələr yaşayırıq. Həmin faciəni biz hər gün yaşayırıq, hər dəqiqə yaşayırıq. O elə bir faciədir ki,
biz yaşamamıza da bilmirik necə yaşayırıq. Allah bizə necə səbir verir ki, biz o faciələri yaşayırıq. Körpə lalə var, Çingiz Mustafayevə üzün təmizliyə ağlaya-ağlaya çəkirik. Deyir, bu uşağın üzünü açın. Həmin uşaq 4 yaşlı uşaq mənim qardaşım balasıdır, Lalə. Anam o kadrı görəndə anam dözə bilmirdi. Həmişə özünü ağlayıb öldürürdü. Deyirdi, mən niyə yaşayıram? Mən niyə sağ gəlmişəm? Mən niyə yaşamışam? Mən niyə yaşayıram? Mən ölmək istəyirəm, deyir. Yaşamaq istəmirəm. Yaşaya da bilmədi. Anam girov düşmüyüb də, əsir düşmüyüb. O əsirlikdə olanların gözlərinin qabağında çox dəhşətli yaşadıblar onlara. Ancaq anam elə danışırdı ki, mən çönüb ora baxırdım, bura baxırdım, hər tərəf meyid idi. Heç insanların deyir səsi də çıxmırdı. İnsanların bədəni donmuşdu, heç səsləri də çıxmırdı. Güllə dəyən kimi hamısı yıxılırdı. Heç deyir çığırmırdılar da. Ətrafım deyir hamısı deyirdi, doluydu meyitlərlə. Heylə gəlib çıxıb anam. Qardaşımın həyat yoldaşı vardı, Zərfə. O da həmin gecədə şəhid oldu. 4 yaşlı Lalə də onun yanında olub. Deməli, Ağdam tərəfdən gedənlər gizlənib, yəni daldalarda müşayiət edirdilər. Danışırdılar ki, biz deyir baxırdıq, görürdük ki, o uşaq ətrafdakı deyir paltarları yığırdılar. Yığırdı uşaq, gətirib tökürdü anasının üstünə. Elə bilirdi ki, anası yatıb. O vəziyyətdə nə qədər qalıb bilmirəm, sonra həmin uşağa da güllə dəymişdi. İkisini bir yerdə gətirmişdilər. Qadınlara, uşaqlara, qocalara, görünməz işgəncələr. Bir dənə oğlanımız var, ona deyirlər ki, denə ki, Qarabağ ermənilərindir. Nə qədər işgəncələr veriblər, deməyibdir Qarabağ ermənilərindir. O son nəfəsinə kimi deyir ki, Qarabağ bizimkidir. Nə qədər işgəncə veriblər, axırda ürəyini dəmirlə vurub çıxardıblar ki, yəni, niyə sən deyirsən Azərbaycandır?